Azərbaycan bayrağına. Yaşasın Azərbaycan. Torpağım üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş göy türkdən qalan, qurdbaşlı bayrağın balası bayraq. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Üç rəngli bayrağın kölgəsində mən Qaraca torpağı, vətən görmüşəm. Zəfər güllərini dövr qədimdən bayraq ışığında bitən görmüşəm. Azərbaycanın dövlət bayrağı müstəqil Azərbaycanın başının üstündə dalğalanır və bu yüksəklərə qalxır. Bayraq bundan sonra heç qalxın. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaclar onun huzuruna salama gəlsin. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm. Mən Azərbaycanlıyam. Tarixdən qədimdir, zamandan qoca. Mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca. Məbədlər başına tac olan hilal. Daim ucalasınız. Savaş günündə əsgər silahı ilə səni tən gələn. Yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görün. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Qadada bulunur. O günü biz hər an öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq.